Feyz Kaşani buyurur, öz eyblərini tanımaq üçün 4 yol vardı. 1. Elə bir alimin yanına gedin ki, nəfsin eyblərindən xəbərdardır. Əxlaqın bəlalarını tanıyır. Onu öz nəfsinizə hakim edin və məsləhətlərindən faydalanın. 2. İmanlı və doğrunu deyən bir dost tapın və ondan istəyin ki, nəfsinizə nəzarət etsin. Sizin hal və əməllərinizi qiymətləndirsin. Nə zamanla layiq rəftar, gizli və aşkar eyblərinizi görsəniz, ondan istəyin ki, sizə xəbər versin. Necə ki, məsumlarımız deyirdilər, Allah rəhmət etsin o kəsə ki, eyblərimi mənə hədiyə edər. Çox təəssüf ki, belə dostlar bizim zəmanəmizdə çox azdırlar. Davud Tayı 2. Hicri ilinin ən böyük fəqih və zahidlərindən olmuşdu. Ona sual verirlər ki, niyə insanlardan kənara çəkilmisən? Deyir, mən o kəslərlə nə edim ki, günahlarımı məndən gizlədilər. Bəli, dindar insanlar istəyir ki, başqaları ona nəsihət versin və eyblərini aşkara çıxartsın. Ancaq çox təəssüf ki, bu gün elə bir yerə gəlib çatmışıq ki, bizim üçün o kəs ki, nəsihət verər ən xoşa gəlməz insandır. Çünki onun dedikləri bizi sevindirməz. Əksinə biz ona görə onunla mübarizəyə qalxarıq və onun öz eyblərini axtarmasını söyləyərik. Ona kim bəsləyər və onunla düşmən olarıq. 3. İnsan öz eyblərini düşməninin dilindən eşidər. Çünki hər bir insanın düşməni onun eyblərini və büdrəmələrini özündən daha yaxşı bilir. Düşməni ona rəhm etməz və hər şey olduğunu kimi ona deyər. 4. İnsanlarla ünsiyyət qurar və onların rəftarlarına diqqət edər. O şeyi ki, bəyənməz həmin sifəti özündə də axtarar. Baxar görər ki, həmin sifət onda da vardırmı. Ona görə də məsumlarımız buyurur ki, mömin möminin aynasıdır. Öz eyblərini başqalarına baxaraq görə bilər. Həzrət isə deyirlər ki, sənə ədəbi kim öyrədibdi? Buyurur, kimsə mənə ədəb öyrətməyibdir. Ancaq mən cahilin cəhalətini görmüşəm və nəzərində bəyənilməyən olubdur və ondan uzaq olmuşam. Eyni sualı Loğmana da verirlər və Loğman cavab verir ki, ədəbi ədəbsizlərdən öyrənmişəm.